İranın istehsal etdiyi pilotsuz uçuş aparatları isə Ukraynanın enerji infrastrukturunu dağıdır. Rusiya bu ölkənin əsas infrastruktur obyektlərini məhv etmək üçün İran istehsalı olan şahid dronlarından istifadə edir. Rusiya qoşunlarının yeni hücumları nəticəsində Odessa işıqsız qalıb. Ukrayna prezidenti Vladimir Zelenski vilayətdə vəziyyətin çox çətin olduğunu bildirib. Onun sözlərinə görə hazırda ilk növbədə xəstəxana və doğum evləri, eləcə də qazanxanalar kimi yalnız əsas obyektlərin enerji mənbələrinə çıxışı var. Təchizatların bərpası isə uzun müddət çəkə bilər. Zelenski bildirib ki, Odessa-ya edilən hücumda İranın 15 pilotsuz təyyarələrindən istifadə edilib. Дуже складна ситуація. Son 24 saat ərzində düşmən 5 raket və 20-yə yaxın hava zərbəsi endirib. Həmçinin çox saylı yayılım atəşi sistemlərindən 60-a yaxın hücum həyata keçirib. Sumi, eləcə də Zaporojye vilayətləri də raket zərbələrinə məruz qalıb. Ukrayna ordusu Rusiya qüvvələrinin son sutkada indirdiyi raket zərbələrini açıqlayıb. Ukrayna silahlı qüvvələrinin baş qərargahının sözçüsü Aleksandr Ştupun Rusiyanın Donetsk vilayətinə hücumunu davam etdirdiyini, ən aktiv döyüşlərin Bakhmut rayonunda baş verdiyini və 20-dən çox yaşayış məntəqəsinin işğal altında olduğunu bildirib. Rusiyanın hücumlarının davam etməsi fonunda Avropa İttifaqı Ukraynaya maliyyə yardımını artırır. Belə ki, Avropa İttifaqı Şurası 2023-cü ildə Ukraynaya 18 milyard avro məbləğində makromaliyyə yardımının göstərilməsini təsdiqləyib. Bu barədə məlumat Şuranın saytında yerləşdirilib. Ukraynaya verilən 18 milyard avroluq kreditin 10 illik güzəş müddəti olacaq. Avropa İttifaqı Şurasına sədirlik edən Çexiyanın maliyyə naziri Zbigniew Stanjura qeyd edib ki, Avropa İttifaqı Ukraynaya lazım olan qədər dəstək ayırmaqda qərarlıdır. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen isə bildirib ki, Avropa İttifaqına üzvlük yolunda irəliyən Ukraynanın yenidən qurulması üçün zəmin hazırlanır. Qeyd edək ki, Ukraynaya dəstək əvvəlcə 27 Avropa İttifaqı ölkəsinin yekdil razılığını tələb edən yardım paketi kimi düşünülüb. Lakin Avropa İttifaqının Ukraynaya maliyyə dəstəyi göstərməsinə və bu məqsədlə birgə borc almasına qarşı çıxan Macaristan hər bir üzv dövlətin Kiyevə öz imkanları daxilində kömək etməli olduğunu əsas gətirərək maliyyə yardımı paketinə veto qoyub. Bundan sonra digər ölkələr paketi Avropa İttifaqı büdcəsi əsasında deyil, üzv dövlətlərin zəmanətləri əsasında tərtib etməyi təklif ediblər. Avropa İttifaqı Şurasının bu təklifi gələn həftə Avropa Parlamentinə göndəriləcək.